44 günlük vətən müharibəsində əldə olunan qələbədən sonra Azərbaycan üçün yeni dönəm başlayır. Prezident də çıxışında dəfələrlə vurğulayıb ki, o torpaqların potensialından istifadə olunacaq. Yəni, hədəf bölgələri aparıcı qüvvəyə çevirməkdir. İşğaldan azad olunan ərazilərdə yenidən qurma prosesi başlayacaq və yeni idarə etmə sistemi qurulacaq. Yəni, bildiyiniz icra hakimiyyəti strukturu deyil, dövlət başçısının birbaşa səlahiyyətli nümayəndəsi orada gedən quruculuq işlərinə, orada gedən gələcək strukturun məsələlərinə başçılıq edir. Bu, əslində, artıq Azərbaycanda idarə etmənin yeni bir formasıdır. Azərbaycan xalqı köhnə məmur zehniyyətini qəbul etmir. Yeni təfəkkürdə, yeni dünya görüşünə malik. Burada əsasən hərdən yaş faktorunu deyirlər. Yox, mən buna taxılmazdım. Burada insanın təfəkkür məsələsi var. O idarə edibəl, idarə etmə qabiliyyəti var. Burada 30 yaşında da ola bilər bu insan, 55 yaşında da ola bilər bu insan. Amma onun təfəkkürü, məsələyə yanaşması aydındırmı? Dövlət başçısı da çıxışında yeni idarə etmə sisteminin kadr islahatlarının tətbiq edilməsini vacib hesab edir. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır. Qeyri-ədalətli şəkildə bölünür. O cümlədən su resursları qeyri-ədalətli şəkildə bölünür. Bəzilərə su çatır, bəzilərə su çatmır. Biz bu qüsurlardan özümüzü təmizləməliyik və təmizləyirik. Və təmizləmə prosesi gedir və gedəcək. Hər kəs bunu bilsin. Heç kim hesab etməsin ki, onun hansısa xüsusi imtiyazı var, yaxud da ki, kimsə özünü toxunulmaz hesab etməsin. Bir sözlə, Azərbaycanın qalib xalq obrazı yeni sistemlə idarə olunacaq. Kadr islahatları isə davam edəcək. Biz o rüşvətxor məmurlarla barışa bilmərik, o korrupsiya uğramış məmurlarla barışa bilmərik. O baxımından bütün ictimai rəy dövlət başçısının, necə ki, o 44 günlük müharibədə olduğu kimi arxasındadırsa, bundan sonra da bu islahatların aparılması üçün biz bir mənalı şəkildə xalq olaraq dövlət başçımıza dəstək verəcəyik və bunun da biz nəticələrini, şartlarını artıq görürük. O bəzi, bildiyiniz kimi, son günlər vəzifə səlahiyyətini icra eləyən məmurlar həbs olundu. Yeni kadrlar o obrazda olacaqlar ki, bunlar heç bir korrupsiyaya bulaşmamış, ümumiyyətlə korrupsiyanın anlayışını belə bilməyən kadrlardan formalaşacaq. Eyni zamanda milli kadrlardan formalaşdırılacaq. Nəticədə xalqın arazı salan məsələlərin hər biri aradan qaldırılacaq. Bu, bölgənin inkişafında mühüm rol oynayacaq. Xüsusilə də yeni nəqliyyat kommunikasiyalarının açılması inkişaf prosesini daha da sürətləndirəcək.